Azərbaycanın işğaldan azad edilmiş ərazilərində quruculuq işlərinin genişlənməsi fonunda sahibkarlıq fəaliyyəti ilə məşğul olan sığorta edənlərin və sığorta olunan şəxslərin ödədiyi məcburi dövlət sosial sığorta haqlarının dövlət büdcəsinin vəsaiti hesabına subsidiyalaşdırılması artacaq. Fermer.az xəbər verir ki, bu barədə Hesablama Palatasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yanında Dövlət Sosial Müdafiə Fondunun 2025-ci il büdcəsi haqqında qanun layihəsinə verdiyi rəydə bildirilir. Xatırladaq ki, sosial sığorta haqqında qanuna əlavə edilmiş maddəyə əsasən 2030-cu ilə qədər işğaldan azad edilmiş ərazilərdə fəaliyyət göstərən qeyri-dövlət sektoru üzrə neft-qaz sahələrində fəaliyyəti olmayan sığorta edənlərin ödədiyi sosial sığorta haqqının müvafiq hissəsi subsidiyalaşdırılır. Fondun təqdim etdiyi məlumatlara əsasən, ötən il 4 sığorta edən və 255 sığorta olunan üzrə ödənilmiş 85,7 min manat, bu ilin birinci yarısında isə 4 sığorta edən və 178 sığorta olunan üzrə ödənilmiş 73,8 min manat sosial sığorta haqqı subsidiyalaşdırılıb. Yanvar-iyun aylarında subsidiyalaşdırılmış sosial sığorta haqları ötən ilin ümumi göstəricisinin 86,1% qədər olub. Eyni zamanda 6 ayda güzəşdən yararlanmış sığorta edənlərin sayı ötən ilki göstərici ilə bərabər subsidiyalaşdırılmış sosial sığorta ilə əhatə olunan sığorta olanların sayı isə ötən ilin ümumi göstəricisinin 69,8% qədər olub. İşğaldan azad olunmuş torpaqlarda yaşayış massivlərinin salınması, habelə infrastrukturun yaradılması ilə bağlı aparılan işlər zamanla burada fəaliyyət göstərən fiziki və hüquqi şəxslərin çoxalması ilə müşahidə olunacaq. Dövlətin istər vergi, istərsə də məcburi dövlət sosial sığorta haqlarının ödənilməsi sayəsində həyata keçirdiyi güzəştlər bu ərazilərdə məskunlaşma və biznesin inkişafının sürətlənməsinə böyük təkandır. Ötən illə müqayisədə carinin göstəricisində müşahidə olunan nəzərə çarpacaq artım tempi gələcək illərdə müvafiq istiqamət üzrə büdcə vəsaitində olan ehtiyacın artması ilə müşahidə olunacaq. Bu baxımdan Hesablama Palatası önümüzdəki illərdə subsidiyalaşma ilə əlaqədar dövlət büdcəsindən ayrılacaq vəsaitin fondun büdcə gəlirlərində ayrı maddə üzrə çotunun aparılmasının məqsədə müvafiq olduğu qənaətindədir deyə rəydə qeyd olunub.